Gəlmə. Qədim şiələrdən daha xəbər yox. O düz iradələr dolandı, gəlmə. Hər nə desək dilimizdə deyirik. Baxsan ürəklərə yalandı, gəlmə. İndi yalan sözə çox müştəri var, düz qocalıb yalan cavandı, gəlmə. Türkə məsəl ərz edirəm ağacan. Dünya bütün yalan falandı, gəlmə. Hər yerdəsən, oradan çıxma eşiyə. Zəmanəmiz bətər zamandı, gəlmə. Bu zamanda Hüseyn yoxdur və illa hər yer dolu şimri sənandır. Gəlmə, baxma hamı zikri fərəc oxuyur, çoxu ləğləği zəbandır, gəlmə. 1% nəfərin qəlbi düz deyil, dinimiz riyadən talandı, gəlmə. 1000% işimiz riyasız olmur, hər xidmət edirik, xətasız olmur. Niyə xidmətimiz xəta görünür? Niyə əmalimiz riya görünür? Niyə bu əndazə dua edirik? Məscidlərdə həmd-ü sena edirik. Oruçluqda Qur'an başa alırıq, heyətdə ağlıb vəlvələ salırıq. Niyə səmərsizdir sənalərimiz? Niyə qəbul olmur dualarımız? Bilirsiniz ki, niyə bura çatmışıq? Yaxşı pisi bir-birinə qatmışıq. Qədim 7 şəhri gəzəydin əgər, bir Kərbəlayı tapılmazdı. Məgər tapılsaydı mərdim öpərdi gözün, yerə bir nəfəs salmaz idi sözün. Məkkə fərağında ürək yanardı, hacı gedən yerdə qan bağlanardı. İndi 10 yol həccə gedən hacağa, gələn vaxtda bir kəs durmur ayağa. Qədim 4 nəfər ki vuzu alardı, dağda 2 rəkət namaz qılardı, baş qozeyib göyə bir yol baxardı, yağış yağıb bağbərəni yıxardı. İndi minlər nəfər çıxır namaza, müçtehid yüz qoyur xakin niyaza, yağış cəhənnəmə, qar da quruyur, yer altında quyular da quruyur. Bunlar bütün özümüzə qeydir, öz oxumuz gözümüzə qeydir. Ehsan versək hacı dəvət edirik. Beytullaha nuzulla gedirik. Namaz adı gələn vaxtda qaçırıq, gedib Kərbəlada süfrə açırıq. Əldən tutsaq mərdümə faş edirik, məscidə mallıya xatir gedirik. Mənbərimiz riyasətə puladır, moizəmiz muadə yox, maladır. Qonşu yoxsulluqdan gecə ac yatır, hacı toyda 50 min şabaş atır. Məhrəm naməhrəmin fəqət sözü var, onun bunda, bunun onda gözü var. Söz gələndə durur qeyrət damarı, fəqət dildə qalıb qeyrət şüarı, hamı hicab ayəsi təfsir edir, vəli gündə bir moda təğyir edir. Moduruzdan gərək dalı qalmayaq, niyə gərək filan zadı almayaq? Allah müftə pula versin bərəkət, hazır cənaziyə verir hərəkət. Pul çox olsa adam minər ərzişə, pulsuz müştehid də yaramaz işə. Bax hacıya, gör nə salıb vəlvələ, gündə 3 yol tiğə çəkir səqqələ. Pulluların işi gedib yuxarı, çoxları olubla pihnik zəvvarı. Heyf ola İranın gözəl adına, biganələr zəhər qatdı dadına. O qeyrətli millətdən ad qalıbdı, pihnik bu milləti candan salıbdı, mod olubdu, hər tərəfdə qonağa yarım kilo tiryek gəlir qabağa. Ağa gəlsin kimi hala gətirsin, hansı cənazəni yerdən götürsün. Odur ki deyirəm gəlməsən ağa, kimin ürzəsi var çıxsın qabağa. Bəli, gəlcən bir nəfər də olmaz köməyin, bundan bətər qan olacaq ürəyin. Bunlar hələ tamamisi bir yana, bundan bətər bəla düşüb İrana. Bir iddələr tazə qələm tutublar, imanların simuzərə satıblar. Bir iddələr tazə çıxır mənbərə, irad edir imamə peyğəmbərə. 1400 il bizə yara vuranlar, bir kömək əli ilə ləcə duranlar, Əli dərgahın odda yandıranlar, Fatimənin pəhlusunu sındıranlar, həqiqəti danıb xəta gedənlər, Möhsin Zəhranı şəhid edənlər dubarədən icam ələ alıblar. Görmür ki, Əlidə nə hayt alıblar, biri deyir Əli namaz qılmazdı, İmam namaz qılmağa bir niyazdır. Deyir sözü məddah qələt oxudu, Əlinin evində qapı yoxudur, şəhadət-i Fatimə əfsanədir. Bilənmirik bu tazə bəlva nədir, bir iddədə deyir gəlin qarışaq, qapımızı yandıran lap barışaq. Sən özün də ağa barışmaq olar, Zəhranı vuranla danışmaq olar, hələ də var Zəhra aman çağırır, daimən ya sahib zaman çağırır. Hələ də ağlayır Möhsün balası, toxtamayıb sinəsinin yarası. O küçədə hələ də hay səsi var, Həsən baxır vay nənə vay səsi var. Məgər zülmü yaddan çıxar bunların, hələ də qan verir ucu mismarın. Bunlar onlar deyil ləcə durdular, Əli vaxtı Fatiməsin vurdular. Zəhranın taqətini əldən aldılar, Əlisinin boynuna şal saldılar. Hansı ümməti inad üstə durarlar, gör Peyğəmbərin də qızın vurarlar.